Amerika Birleşmiş Ştatları Ermənistanda xüsusilə Zəngəzur bölgəsində mövqelərini gücləndirir. Məhz Ermənistanı hal-hazırda silahlandıran, revanşizmə həvəsləndirən Amerika Birləşmiş Ştatlarıdır. Bu cür təqdim oluna bilər. Kalibras saytının bununla bağlı təqdim etdiyi görüntülər var. Hal-hazırda Ermənistanı Fransa ciddi şəkildə silahlandırır. Ermənistana Hindistandan silahlar təmin olunur və bütün bu prosesə İranın susqunluğu xüsusilə düşündürücüdür. İran Amerika Birləşmiş Ştatlarının düşmənidir. Amerika Birləşmiş Ştatlarının düşməni İrandır və yaxud da biz bunu belə bilirik. Biz Zəngəzur vasitəsilə müəyyən bir kommunikasiya xətlərinin açılmağını istəyirik. Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında birbaşa quru əlaqəsinin açılmasını istəyirik. Türk dünyasının bu vasitə ilə birləşməsini istəyirik. İran bəyan edir ki, Zəngəzur məsələsi, Zəngəzur dəhlizi İranın qırmızı xəttidir. Amma Amerika Birləşmiş Ştatları gəlib orada yerləşir. Ondan sonra Fransa nəticə etibarilə ilə o kollektiv qərbin bir ünsürü Ermənistanı silahlandırır. İran buna şərait yaradır. İran ərazisindən o silahların Ermənistana çatdırılmasına şərait yaradır. Yəni Hindistandan gələn silahlar məhz İran vasitəsilə Ermənistana çatır. Ermənistanın fikri aydındır. Bəs İranın fikri nədir? Hər şeyi bir kənara qoyuram. Amerika Birləşmiş Ştatları Qafqaza gəlirsə, Ermənistanda güclənirsə, Ermənistanı öz forpostu kimi istifadə etmək, yəni strategiyası güdürsə, bunun əsasını qoyursa, ora hücum silahları yığırsa, bu nəticədə İran üçün də təhlükəli olmalı deyilmi? Yəni, söhbət yalnız və yalnız axı Rusiyadan gedə bilməz. Rusiya ilə Ermənistanın birbaşa sərhəddi yoxdur, amma Ermənistanın İranla birbaşa sərhəddi var və İranın məhz birbaşa yuxarısındadır. Oradan rahat bir şəkildə Amerika Birləşmiş Ştatları İrana, məhz Tehrana hansısa hücumları təşkil edə bilər. Necə olur ki, Azərbaycanın maraqlarının qarşısını almaq üçün Azərbaycanın ən təbii strateji istəyinin reallaşmasının qarşısını almaq üçün İran məhz Amerika Birləşmiş Ştatlarının bu bölgəyə gəlib yerləşməsinə göz yumur, buna şərait yaradır. Ermənistanın Amerika Birləşmiş Ştatlarının ovucuna düşə-düşə güclənməsinə şərait yaradır. Fransa silahları vasitəsilə, Hindistan silahları vasitəsilə buna öz ərazisindən bir daha bunu deyirəm. Şərait yaradır. Bax, belə bir suallar ortaya çıxır. İranda Türk birinin, Azərbaycanlı birinin prezident seçilməsinə sevinmişdilər, sevilənlər olmuşdu. Amma məlum olur ki, məhz Pezeşkiyanın dövründə bu proses daha da sürətlənib, birbaşa öz nəticəsini verib, bəhrəsini görüblər Ermənistan tərəfi.